Məşhur prodüser Tariq Əliyev aparıcısı olduğu Xəzər TV-də yayımlanan Hər Şey Daxil verilişində qalmaqallı danışığı ilə gündəmə gəlib. Biqaz xəbər verir ki, veriliş zamanı bir müddət öncə Ay balam mahnısı ilə bağlı qalmaqaldan söhbət düşüb. Aparıcı bildirib ki, müğənni Rəqsanə İsmailova mahnıya görə icazə alıb, amma Damla almayıb. Bəlkə də bu danışığımdan Damla əsəbləşəcək. Amma əsəbləşir, getsin, Şamil ilə birlikdə su içsin. Ümumiyyətlə demək istəyirəm ki, əgər müğənni duet oxuyur və görürsə ki, o mahnı tutmur, davam etmək mənasızdır. Əslində Nicat yaxşı uşaqdır. Amma görürsən ki, alınmır. Niyə məcbur edirsən ki? Görürsən Rəqsanə Aysunla birgə mahnının halallığını alıb.